Nagap'ta 1 Ivan Brkić, 8 Emin Mahmudov Nehçinin kaptanı, 19 Azer Salahlı, 26 Ömer Buludov Erzin'de. Qəbələnin heyəti qapıda 1 Səlahət Ağayev, 2 İlkin Qırtımov, 27 Məqsəd İsayev, 28 Kapitan Murad Musayev, 7 Rövlan Muradov. Saatına baxdı Nicat İsmayılı və bu qarşılaşmanın startını səsləndirdi. Neftçi futbolçuları oyunda ilk hücum cəhdini reallaşdırmağa. Ramon Machado. Machado zərbəsi qapıya doğru dəqiq deyil. Uzun ötürmə Donio istiqamətində. Roan Renato ilə fiziki mübarizədə qalib çıxdı. Donio cərimə yerinə daxil oldu. Donio ötürməsini verdi. Sayev və top direkdən qayıdır. Daha bir şans olacaq. Hücum davam edir. Qapı qarşısında ötürmə. Təhlükəli hücum. İlk təhlükəli həmlə Neftçi futbolçularından gəldi. Burada əlbəttə ki Donio'nun Roan Renato ilə mübarizəsini qeyd etmək lazımdır. Asan məsələ deyil bu cür mübarizədə Roan Renato'nu üstələmək. Və ikinci Sayev də ofsaytda deyildi. Təkrarda bunu açıq-aşkar gördük. Mamadou Embocu burada qabaqladılar. Emin Səfərov, Rövlan Muradov, Solcunata Santos, Felipe Santos, Felipe Santos və Brkić Neftçini qoldan xilas edir. Real qol vəziyyəti 23-cü dəqiqədə Neftçinin qapısı qarşısında Felipe Santosun çox təhlükəli zərbəsi ilə yekunlaşdı. Amma Ivan Brkić topun qapıya getməsinə imkan vermədi. Neftçinin hücum cəhdi Solcunatdan Yusuf Laval. Laval mərkəzə doğru irəliyir, ötürməsini verir. Zərbə Sayevdən. Hesabda önə çıxarır. Birlikdə qeyd etdi bu qolu. İzləyək. Vur mənə vurarlar prinsipi. Məşhur futbol prinsipi burada da işə düşdü. Lavalın irəliləri ötürməsi və Sayıfın zərbəsi. İsmail Zülfüqarlı açıb. Zülfüqarlı bu topa ayaq qoyması ilə hücumu ləngitdiyini düşündüm bir anlıq. Amma əksinə Sayıf üçün daha. Abu Akal çevrildi. Sağ cinaha ötürmə verdi. İlkin qırtımı hücuma qoşulub. Yerlə ötürmə qapı önünə. Daha geri xətt üzrə qərarlaşmışdı Qəbələ futbolçuları. Yəni baxaq burada Ramon Machado. Neftçinin bütün futbolçuları hazırda Qəbələ aid hissəsindədirlər meydanın. İrəli göndər topu. Uğursuz edir bunu Emin Mahmudov. Yaxşı hücum şansı var Neftçilərdə. Ötürmə qapı qarşısında Donio zərbə indirə bilmədi. Sayev də bacarmadı. Donio'nun önündə top düşür. Amma son anda Qəbələ müdafiəçiləri təhlükəni savuşdurur. Felipe Santos var, Ömer'in ötürmesi, Yusuf Laval zərbə dəqiq deyil. Gözəl bir kombinasiya təşkil etdi Neftçi futbolçuları. 4 gedişli kombinasiya. Emin Mahmudov, İsmail Zülfüqarlı, Ömer Buludov və Yusuf Laval nöqtəni qoydu zərbəsi ilə. Bu isə daha əvvəlki hücumun təkrarı. Burada Donio'nun önünə düşdü top. İtirir topu. İstiqalimiz ortaladı. Yusuf Laval burada ikinci qırtımı qabaqladı. Yaxşı bir şans var. Donio'nun zərbəsi uzaqdan. Vladislav Stankovic topu özü çıxardı cərimə meydançasından və elə bu anda Nicat İsmayıllı Neftçi Qəbələ qarşılaşmasında ilk hissəsini, final hissəsini səsləndirib 1-0. Ramon Machado topun gerisində və start hissəsləndi. İkinci hissə başladı. Sayefin ötürməsi yaxın küncə zərbə idi bu hətta və qüvvətli alınsaydı zərbə bəlkə də gol da izləyib. Sayev mərkəzə çəkilir, uzaqdan zərbə indirə bilər, qapıya baxır, zərbəsini indirir, top qapının üstündən keçir. Və heç də bu ayağının da belə heç də sadəcə ötürmə gəldi qapı önünə, zərbə alınmadı, qaydan topda birinci Lavaldı onun, gəlişində zərbəsi. Təkrarı izləyək, epizodun təkrarını. Top tikisi Qəbələ futbolçularından Kenji Sayev. Sayev zərbəsi sol ayaqla rikoşet və top meydanı tərk edir. Qapını nişan almağa çalışır. Və bugün bu onda çox yaxşı alınır. Zərbələr yaxşı alınır. Ötürmə qapı önünə. Başla zərbə atacaq verdən. Amma Səlahət Ağayev topu ələ keçirdi. O da geri oynadı. İstiqalimi sağçın atıb boş mövqədə. İkin qırtımıb zərbəsi qapıya doğru. Çox təhlükəli alındı. Hep bərabərləşdirməyə çox yaxın oldu. İkin qırtımıb tamamilə boş saxlamışdılar. Hücumun cinahında say çoxluğu yaratmışdı hücumda. Top Neftçi futbolçularındadır. Atacaq bir. Qayda pozisiyası yoxdur. Oynamaq lazımdır. Uçıqın zərbəsi uzaqdan. Gerilə amma. Baxaq. Uçıqda mən də varım dedim. Bu zərbə ilə ən azından Yusuf Laval, Laval cərimə meydançasındadır. Laval ötürməsi verir, atacaq bir və Səlahət Ağayev. Lakin bu səbəbdən qayda pozisiyası qeydə almadı. Bax burada, sonuna qədər mübarizə apardı.
Ayağı da açıq deyildi rəqibiylə toxuşanda. Hər şey qaydalar çərçivəsində. Topu Məqsəd Sayıma saxladı. Məqsədin ötürməsi qapı qarşısında başla zərbə. Və top qapıdan yan keçir. Qəbələnin ən təhlükəli silahlarından biri yaxdır meydandadır. Oyundadır. Bu isə bir qədər ki, təhlükəli zərbənin təkrarı. Qəbələnin hücumu, istiqalimi, Rafael Uçik, Birkiç. Neftçinin növbəti dəfə qoldan xilas edir. İrəli buraxmışdı. İstədiyindən daha çox, amma bu kombinasiyaya qeyd etmək lazımdır. Heç bir offside yoxdur burada. Gözəl ötürmə. Sağ cinahdan Qəbələ hücumu. Ülvi İskəndərov mərkəzə çəkilir. Uzaqdan zərbəsi qapıya doğru və İvan Birkiçin seyvi. Amma Birkiç bugün hələ ki Qəbələ futbolçuları üçün keçilməzdi. Bu mövzu bəlkə də ən yaxşı oyunlarından birini keçirir Birkiç. Gün zərbəsini yerinə yetirəcək. Qəbələ futbolu neçəyə qazandırır. Razı Əsalahlı cərimə meydanına baxır. Ötürməsini verir. Rəhman Acıyevin zərbəsi və Salahiyyə Dağayev. Tom qapıdadır və hakimin işarəsi mərkəzə göstərir. İcad Smaylı. Bu qoldu. Neftçi ikinci topu Qəbələnin qapısından keçirir. Topa toxundu. Sanki onu artıq qaytardı düşündük amma. Top yenidən qapıya doğru hərəkət etdi və daxil oldu. Gənizliyə təkrardan. Vaxtı var idi. Sanki topa yenidən çatmaq üçün amma çatdırmadı. Bu epizodda bu rakursdan topun qapı xəttin tam keçdiyini düşünmək olar hər halda. Amma sual yarana bilməz. Burada indi var hakimləri sözsüz ki, incəliyirlər epizodu. Gəlin baxaq biz də buradan daha yaxın rakursa. Bəli top xətti keçmişdi. Sağ cinaha İlkin Qırtımov. Cərmə meydançısı. Başla zərbə Ülvi İskəndərovdan. Həqiqətən də hücumçu keyfiyyətləri çox yüksək olan Ülvi İskəndərov. Çox yüksək olan futbolçudur Ülvi. Yəni sözün o qədər də çox şans qazanmasıdır. Giliyermo Pato indi sürət yığır. Pato irəliyir. Solda Donyonu gördü. Donyo cərmə meydançısı. Donyo zərbəsi uzaq küncə dəydi. Bacarmadı. Donyo bugün. Məncə Neftçinin hücum. Hələ də özü irəliyir mərkəzlə. Bato sıyrıldı bir rəqibindən. Sağcınaha ötürdü topu. Kenny Sayev. Sayev qapıya baxır. Zərbə indirir. Salah Dağayev önündə topu qaytarır. Və Rafael Uçik. Düşünəməz həmin epizodu müzakirə edirlər Asif Məmmədovla. Bu isə bir qədər əvvəl Kenny Sayevin indirdiyi təhlükəli zərbənin təkrarıdır. O qədər də uğurlu oynamadı. Salah Dağayev düzdür. Onun ədalət naminə demək lazım. Düz önündə top meydana dəydi. Belə toplar çox çətin olur. Qapçılar üçün ötürmə gəlir. Küncü nöqtəsindən zərbə. Birkiç. Daha bir zərbə top qapının üstündən keçir. İvan Birkiç bir mənalı olaraq. İzləyə təkrarı çox yaxın məsafədən. Qüvvətli zərbə. Yerə dəyən top. İkinci cəl. Topu rəqibin önündən çıxarır. Ruan Renato artıq qapıyla birlikdə, topla birlikdə qapıya daxil olmağa hazır idi. Buna da imkan vermədi Birkiç. Son həmlə isə son cinahda özü təklif edir. Ülvi onu gördü. Omar Hani. Omar. Omar nə eləyəcək? Cərmə meydançasındadır. Ləngidi. Kiviç. Azarkeşlər ayağa qaldırdı. Gəlin baxaq. Gecikdi burada Omar Hani. Artıq qərar qəbul etmək lazım idi. Qərarsız qaldı. Hani bilmədi ötürmək etsin. Zərbə vursun. Həm zərbə anını itirdi. Ötürmək etməyə imkan yox idi artıq. Yaxşı zərbə. Və bu da Nicat İsmayılın finalitidir.